Yarışdan əvvəl Əlahiddin Ümumqoşun ordunun zabiti, polkovnik leytenant Vahid Məmmədov birinciliyin məqsəd və şərtlərini iştirakçılara çatdıraraq komandalara uğurlar arzulayıb. 3 gün davam edən birincilikdə 16 komandadan 78 idmançı mübarizə aparıb. Birinciliyin şərtlərinə əsasən, yarışa cəlb edilən hərbi qulluqçular çətin dağlıq ərazidə 5 nəzarət məntəqəsi olmaqla 7300 metr məsafədə səmti müəyyən ediblər. Hərbi qulluqçuların dözümlülüyünü yoxlamaq, kompas və xəritədən istifadə bacarığını təkmilləşdirmək, güclü idmançı və komandaları müəyyən etmək məqsədi ilə keçirilən yarışın ümumi nəticələrinə əsasən, komanda hesabında birinci və ikinci yerləri xüsusi təyinatlı birləşmələr bölüşüb, üçüncü yerdə isə motatıcı birləşmənin komandası qərarlaşıb. Fərdi hesabda birinci, ikinci və üçüncü yerlərə müvafiq olaraq, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları, Əskər Mahir İbrahimov, Əskər Süleyman Xəlilov və kiçik çavuş Nəriman Abdullayev layiq görülüb. İlk üçlükdə yer alan idmançı və komandalar Əlahiddin Ümumqoşun ordu komandanlığı tərəfindən mükafatlandırılıblar.